Sizcə bu şəraitdə qızıl tapmaq mümkündürmü? Gəlin yoxlayaq. Böyük bir saxsı qab, minerallı daşlar cürbəcür. Böyük bir daş, hələ ondan sonra da xəttkeşdə məsafə saxlamışıq. İndi isə ölçülərə baxaq. 50 santı daşa qədər. Daşdan da sonra qırağa qədər 10 sant. Əlimdə olan 5 santı diametr olan qızıl qolbaq. Gördüyünüz kimi Minilab öz gücünü hər bir yerdə göstərə bilir. Minilab Vanquish 540 alarkən içərisindəkilər nələr tapacaqsınız? Qulaqlıqlar, Minilabın, qoruyucu ekranın, kəmər, qol üçün, akkumulyatorlar və akkumulyatora dolduran Minilabın, 30-luq başlıq. Bunların hamısı Minilab Vanquish 540-da 2 il rəsmi zəmanətlə yalnız Detektor Bakuda. Buyurun.